Son günlər ölkə ictimaiyyəti bir məsələni müzakirə edir, təşviş, təlaş keçirir. AXÇP üzvü Qarabağ qazisi Gədəbəy rayonunun keçmiş icra başçısı Salih Rüstəmovun keçirdiyi acılıq aksiyası. Salih bəyin keçirdiyi acılıq aksiyası o həddə çatıb ki, həkimlər deyir ki, əgər Salih bəy quracılığa başlasa, buna 3 gün tab gətirə bilər. Azadlıq hər kəsin haqqıdır. Kimliyindən, tutduğu mövqeydən asılı olmayaraq, Salih Rüstəmov isə azadlığını tək haqq etdiyi üçün deyil, həm də himayəsində olan əqli qüsurlu evladının yanında olması üçün istəyir. Sən adın nədir? Axı. Familiyan nədir? Rüstəmov. Babanın adı nədir? Ali. Haradadır baba? Halikirdə. Babanı axırıncı dəfə nə vaxt gördün sən? Bu günlərdə. Çoxdan? Babadan təhət aldım. Danışırsan babayla? Hı. Çox istəyirsən babanı? Hı. İstəyirsən baba gəlsin. Gəlsin. Babaya deyək gəlsin. Mən də aldım. Bu gənc Salih bəyin oğlu Orxundur. Onun 25 yaşı var. Orxun 2 yaş olarkən həkimlərin səhv müalicəsi nəticəsində böyrəkləri funksiyasını itirir. 6 yaşında böyrək köçürülməsi əməliyyatı zamanı komaya düşür. Bir ay komada qalır. Ayılanda isə beyninin xəsər aldığı üzə çıxır. Orxunun indi 25 yaşı olsa da, hələ də əməliyyata girərkən olduğu yaşdadır. O, artıq illərdir ki, 6 yaşındadır. Atasının həbsdə olduğunu bilmir, düşünür ki, atası Bakıya iş dalınca gedib və tezliklə qayıdacaq. Salih bəy isə ailəsinin həbsxanaya onu görməyə gəlməsini istəmir. Deyir ki, əgər Orxun onu görməyə gələrsə, heç bir qüvvə onu atasından ayıra bilməyəcək. Hə, dansın. Hər gün danışırsan, yoxsa? Ədür. Belə görüntünü dərdirsən, yoxsa telefon zəngini danışırsan? Görüntüyünü. Papa da görünsüz. Neçə yazındır sən? Papa gəlmir evə. Ədək yox. Hər şeydən xəbərsiz Orxunsa atasının tezliklə, hədiyələrlə evə dönəcəyinə inanır. Salih bəy evə dönəcək, amma necə dönəcək bilinmir. Ümid edirik ki, Orxunun saf, tərtəmiz ürəyinin xətrinə atası salamat evinə yola salınır. Çünki Salihi evində 25 yox, 6 yaşında oğlu gözləyir. Gəldi, mapadaq. Antibiotik odak. İçinə qoyduq kafir alıb yiyirdi.